Salam, hörmətli YouTube kanal izləyiciləri. Mən İlqar Surxayoğlu, Mehriban Azərbaycan Partiyasının rəhbəri olaraq Azərbaycan xalqını salamlayıram. Və buradan Azərbaycan xalqına arzum və diləyim budur ki, Azərbaycan xalqının hər günü sevinclə açılıb, uğurla qapansın. Və hörmətli Azərbaycan xalqı, Mehriban Azərbaycanlar Partiyası olaraq mən Azərbaycan xalqına səslənirəm ki, hər kəs siyasi düşüncəsi, siyasi əqidəsi yolunda öz siyasətini davam etmək istəyirsə, Mehriban Azərbaycanlar Partiyasının ətrafında sıx birləşsinlər və cəmləşsinlər. Və beləliklə, biz öz yolumuzda güclü demokratik Azərbaycan Cumhuriyyətinin qurulması yolunda uğurlu nəticələr əldə edək birlikdə və bu əldə etdiyimiz nəticələri birlikdə yaşaya bilək. Hörmətli izləyicilər, bugün mənim canlı yayımın əsas məqsədi Azərbaycan Respublikasında Azərbaycan dövlətinə xidmət edən Azərbaycan dövlət orqanlarıdır haqqında olacaq. Və öncə, bu işə keçməmişdən öncə, bu məsələyə toxunmamışdan öncə mən bir üç misal çəkəcəm. Yəni, bu misal düşündürücü bir misaldır. Hər kəsin eşitməyinə ehtiyac var bu cür sözlərin. İlk növbə bunu deyəcəm ki, çobanın əsas işi qoyunu qurtdan qorumaqdır. Amma çoban qurd olarsa, görəsən, qoyunun, quzunun halı necə olar? Və yeryüzündə, insanlıqda İnsanlığa sığışmayan insanlıq düşüncəsi ilə heç cür uyğunlaşmayan bir məsəl var ki, həyatda özündən zəifi aşağılamaq onun haqqını, hüququnu əlindən almaqdır. Niyə belədir? Çünki ən rahat, ən asan bir yoldur zəifi aşağılayıb onun hüququnu əlindən almaq. İlan yolu üzərində durmuş bir mişarın üzərinə dolanır və sonda mişarın diş ucu ilanın ağız nahiyəsinə toxunduqda ilan əsəbləşib mişarı ağzı ilə dişləmək istəyir və bu halda ilanın ağzını mişarın dişi kəsir və bundan qəzəblənən ilan sanır ki, onu sarındığı şikardır, onun rəqibidir və o baş-baş çalışır mişarı sıxmağa və sıxdıqca mişarın dişləri İlanın bədəninə yeriyir və beləliklə ilan sarındığı və özü üçün təhlükə gördüyü mənbəni sıxmaqla sonda özünü məhv edib sıradan çıxardır. Hörmətli izləyicilər, bu misalları nədən çəkdim? Bütün cəmiyyətlərə, insanlara aid bu misaldır. Bütün hətta idarəçiliyin özünə aid bir misaldır. Mən ümumiyyətlə bu məsələ ilə bağlı Azərbaycanda dövlətçilik ilə bağlı, Azərbaycan dövlətçiliyi və dövlət idarəçiliyində birbaşa idarə etmənin mexanizmi olaraq dövlət orqanları haqqında danışacağım. İlk öncə başlayıram Gömrük Komitəsindən. Bildiyimiz kimi, 92-ci illərdə müstəqillik qazanında Azərbaycan Respublikasının hələ demək olar ki, Gömrük Komitəsi yox idi və 93-cü ildə
mərhum Heydər Əliyev hakimiyyətə gəldikdən sonra həmin gömrük komitəsini Tahir Əliyevə həvalə etdi, general Tahir Əliyevə və 3 il 94-cü ildə Tahir Əliyev öz postundan kənarlaşdıranda Heydər Əliyevin, mərhum Heydər Əliyevin ilk sualı bu olmuşdu ki, gömrük komitəsindən rüsumu və vergini neyinirsiniz və o da cavabında demişdi, cənab prezident, biz gəlir, rüsum nədir, vergi nədir, bilmirik, gələn pulları biraz ora, biraz bura, özünüz bilirsiniz ki, ölkədə müəyyən insanlar var, onlara veririk, müəyyən pulun bir hissəsini xərcləyirik daxili işlərə, hər yerdə bir şey qalarsa, onda dövlətə ödəyərik və bu sözdən sonra o tutduğu vəzifəsini kənarlaşdırdı və o yerə o vəzifəyə Kamaləddin Heydərov gətirildi və açığını deyək, Kamaləddin Heydərov o hakimiyyətə gömrük komitəsinin rəhbər vəzifəsinə gətiriləndən sonra gömrük komitəsi demək olar ki, onun fəaliyyəti dövründə tam formada quruldu, amma bu nöqsanlı, qüsurlu formada quruldu. Nədir bu? Mən nədən bu ilk növbədə gömrükdən başladım bu söhbətimin yəni, açmağa? Təsəvvür edin, istənilən bir ölkənin qapısı, girişi o ölkənin aynasıdır. Və hər bir insan o ölkəyə girəndə ilk öncə onun gömrüyü ilə üzləşir və gömrüyündə baş verən hadisələr birbaşa həmin dövlətin idarə edici sistemini birbaşa açıq aydın biruzə verir. Xalqın yaşayışı həmin gömrükdən keçid formasında artıq təsəvvür edilir. Və bu misalı nə üçün çəkirəm? Onun üçün çəkirəm ki, ən yaxın bizə qonşu Gürcistan dövlətidir. Onlar da uzun müddət gömrük komitəsinə əziyyət çəkdilər. Amma Mixail Saakaşvilinin hakimiyyəti dönəmində gömrük komitəsi demək olar ki, bütövlükdə dövlət üçün, dövlətçilik üçün və cəmiyyət üçün bir sistem halına gətirildi. Və o Gürcistan, Azərbaycandan Gürcistan arasına keçid edəndə bizim gömrük komitəsinin də baş verən hadisələri və orada yoxlama proseslərini və digər şeyləri baxanda, nəzər yetirəndə tamamilə bərbad gündədir və Gürcistana bu keçdikdə tamamilə fərqli bir mənzərə ilə, fərqli bir yanaşma ilə rastlaşırsan. Təsadüf halda Azərbaycan vətəndaşı sərnişin maşında, şəxsi maşında keçdiyi halda özünü şübhəli apararsa, o halda onlar yoxlanılır və o yoxlandığı maşın nəqliyyat vasitəsi demək ki, olar ki, dördə yaxlı geçmiş itlərlə aparılır. Amma təsir olsun ki, eyni hal bizdə Azərbaycanda baş verərsə, verdiyi halda iki ayaqlı, o demək ki, dörd ayaqlıdan təhlükəli, bir 5-6 iki ayaqlı maşını tam təkərindən tutmuş dəmirinə kimi yoxlayarlar, hətta içində heç nə bir şey tapılmadığı halda heç etdiyi o problemdən üzrxahlıq da belə etməzlər, sanki özlərini doğru elə belə də olmalıdır sanarlar. Bizim gömrük komitəmiz bu cür olubdur. Bunu mən indi sübut edəcək faktları da müəyyən açıqlayacağım. 2014-cü ildə, 2013-cü ilin demarsa ən düzgünü payız aylarında Gürcistana səfər etmişdim. Mən Gürcistanda demək olar ki, həmin dövrdə ölkəyə qayıdarkən orada bir dükanda Turçinka deyilən bir yağ var idi, 5 kiloluq yağlar idi. Onların o vaxtı gürcü pulu ilə, bilmirəm, 30-lar idi, hər nəysə bunlar idi. Bizim pula çevriləndə 15 manat eləyirdi 5 kiloluğu. Amma mən dəyib bilirdim ki, Azərbaycanda, yəni Bakı Sumqayıtda Turçinka yağının 1 kilosunu 15 manata satırdılar. Etmədim əziyyət, o 3 dənə Turçinka 5 kiloluq idi. Üçünü götürdüm ki, yəni 1 aylıq, 2 aylıq, 15 kilo, 1 ay, 2 ay, 3 ay uzaq başı mənim ailəmə bəs eləyər. Və onu götürdüm, attım öz şəxsi maşınıma və orada bir 5 kiloluq da qarğıdalı yağı götürdüm. Onu da soruşdum satıcıdan, o da onun qiymətini gürcü, bizim gürcü pulu ilə dedi, bizim pula çevirdim, 6 manat 50 qəpik eləyir, 5 kiloluqdur. Bunu təsəvvür elədim ki, yəni həmin yağlar Azərbaycanda 5 kiloluğu 15 manatdan yuxarıdır və o baxımdan qiyməti müqayisə edib bir dənə də ondan attım maşına və bəlavə müəyyən bəzi xırda xuruş, yəni qaydıram deyəni almışdım və mən öz Gürcistandan tamojundan keçəndə, gömrüyünə tamojundan keçəndə
gömrükdən adlayanda Azərbaycan tərəfə. Heç bir yoxlama, heç bir şey necə keçmişdi, elə də sadəcə şəklimizi çəkməklə biz buraxdılar Azərbaycan tərəfə. Yəni, biz tərəfə keçəndən sonra maşını bir yerdə saxladılar. Yəni, o iki ayaqlılar deyim ki, yəni 5-6-sı gəldi, maşını eşələdilər. Axırdan mənə dedilər ki, yox, sən bu yağın üçünü apara bilmərsən, ikisini mütləq bura skladımız var, ora qoymalısan, onu geri qaytarmalısan. Hürmətlər, mən Gürcistanı nə kimi tanıyıram, Gürcistanı necə qaytara bilərəm? Və mən aparlar sklada 2 yağ, 10 kilo yağımı götürdüm, qurdular sklada bir kağızda bilir ki, bir həftəyə gəlməsən, bu konfiskirivət olunur, yəni sənin əlindən alınır, dövlətin balansına keçirilir. Bax, təsəvvür edirəm ki, mən düz heç nə demədim, sonra gəldim, ayda o qarqları yağına baxdım ki, o Azərbaycan, Azərbaycanın istehsal etdiyi məhsuldur. Bax, təsəvvür edin, Azərbaycanın istehsal etdiyi məhsul Gürcistanda 6 manat 50 qəpiyə 5 kiloluq yağ satılır, Azərbaycanda isə 15 manat 16 manat neçə qəpiyidir. Bax, bizim bu sistemimiz, bizim bu dövlət idarəçiliyinin başında oturan məmurlar kimə və hara xidmət edirlər, onu bir Allah bilir, bir də özləri. İndi sözümü keçirəm, yenə gömrük idarəsinə. Kamaləddin Heydərov hakimiyyətə gəldikdən sonra Azərbaycan Respublikasında demək olar ki, burjuaziya sinifi yox idi və o da eyni ilə özündən öncəki gömrük komitəsinin rəhbəri kimi ölkəyə daxil olan valyuta axınının demək olar ki, 60-70%-ni mənimsədi və dönür bir qısa müddətə 5-10 illiyin içində Azərbaycan Respublikasında burjuaziya sinifinə çevrilərək böyük oliqarx oldu, dəyəri milyardlarla ölçülə biləcək zavod fabrik açdı və demək həmin zavod fabrikdə çalışan insanları isə öz ətrafında cəmləşdirərək onlar sonradan ölkə üçün, cəmiyyət üçün idarə edici sistem üçün bir təhlükə mənbəyinə çevrildilər. Və bu gömrük komitəsinin əsas işi ölkəmizə daxil olan bütün xarici məhsulları, hətta ölkədən çıxan bütün məhsullara öz keyfləri istədiyi rüsumu, pulu, rüşvəti alırdılar. Hətta mən maşın da alıb gətirmişdim. 8000 dollara aldığım maşını Lökbəstan ərazisində gömrük komitəsinin nəqliyyat departamenti deyək, nəsə bir idarəsi var. Orada o maşına görə mən gətirdim 8000-lik Gürcistanda aldığım maşına mənə 6700-7000 dollara yaxın pul aldılar. Hətta məsələ budur ki, mən o dövrlərdə ümumiyyətlə həmişə hakimiyyətin dövlətçiliyinin yanında olmuşam. Hətta bu Yeni Azərbaycan Partiyası adlanan bu rejimə mən həmişə dəstək olmuşam. Nədir, nədir Azərbaycan dövləti qurulsun, güclü bir cəmiyyətə, güclü bir dövlətə çevirilək. Görünür, 2003-cü illərə kimi Azərbaycanda bu hakimiyyətdə təmsil olunan məmurların böyük əksəriyyəti dəyərə, müəyyən insaniyyətə, dövlətçilikdə xidməti olan insana az çox da olsa dəyər verirdilər. Amma çox təəssüflər olsun ki, 2003-cü ildən sonra İlham Əliyev hakimiyyətə gələndən sonra hakimiyyətdə baş verən qeyri-qanunu, nilegal demək olar ki, monopolistlər bütövlükdə bütün sistemi şəxsin maraqları çərçivəsində həyata keçirməyə başladılar. Bunlar nə tapşırığa, nə sözə, nə hörmətə, nə dəyərə qiymət vermədilər. Bunların ən böyük dəyəri qiyməti şəxsi özləri və özlərinin ölkə çapında əmlakları, mülkləri maraqlandırır və düşündürürdü. Təsəvvür edin ki, Kamaləddin Heydərovun gömrük komitəsində iş çalışdığı dövrlər bananın, sitrus meyvələrinin demək olar ki, məlumata görə bütövlükdə 100% hamısı onun monopoliyasında idi və banan Azərbaycan Respublikasında 2 manat 50 qəpik 2 həştatdan aşağı düşmürdü. Son bir neçə ildir ki, bananın Azərbaycanda bu sitrus meyvələrinin qiymətlərinin dəyəri 1.50-yə, hətta 1 manata satılan yerlər də var. Yəni, bu təsəvvür edin ki, bu ölkə məmurları, bu nazirlər, bu ölkəni idarə edən qüvvələr, bunların üçün qanun nədir, dövlətçilik nədir anlamında bir şey olmayıbdır. Və bunlar var güclə öz şəxsi sərvətlərini artırmaqla məşğul olublar. Və bu tək gömrük komitəsində baş verməyibdir. Ölkənin bütün dövlət orqanları bu cür idarə edilibdir. Bütün dövlət orqanları. Bir-bir hər bir dövlət orqanı haqqında mən burada açıqlama verəcəm, məlumat verəcəm ki, hansı dövlət orqanı, hansı nazirlik ölkə üçün nə veribdir və nə gətiribdir. Çox təəssüflər olsun ki, bax, gömrük komitəsi ümumiyyətlə ölkəyə daxil olan bütün məhsullara embargo qoymaqla, monopoliya yaratmaqla
ölkədə bahatçılığın təməlin qoyublar. Yəni, bahatçılıq da birbaşa əsas böyük kütlənin, kasıb kütlənin, işsiz kütlənin yaşam həyat tərzinə təsir edibdir. Bu isə, bunlar isə bundan daha belə demək olar ki, qidalanmaq üçün, şəxsi maraqlarına çevirmək üçün daha məharətlə istifadə edib insanları demək olar ki, kasıblıq səviyyəsinin ən yüksək pik həddinə qaldırılmasını qarşılarına sanki bir məqsəd qoymaqla bu cür işləri kütləvi halda həyata keçiriblər. Hörmətli izləyicilər, bax, bu Gömrük Komitəsinin ümumiyyətlə danışılası sözlər çoxdur. Danışmaqla bu bitməyəcək. Mən elə bilirəm ki, heç bu Gömrük Komitəsi Azərbaycan dövlətinə lazım deyil. İndi onların hamısında bir açıqlama verəcəm nə üçün lazım deyil, nə etmək lazımdır bu yolda ki, biz dövlət olaraq bir dəfəlik bu cür formalardan qurtula bilək. Sonra paralel müqayisə edəcəm. Bir də hörmətli izləyicilər, baxın, Gömrük Komitəsində demək olar ki, böyük əksəriyyət Naxçıvanın Nehrəm kəndinin işçiləridir, Nehrəmlilərdir. Və bu məqsəd nədir? Bu özləri ilə mən dəfələrlə görüşmüşəm. Özləri də bunu deyir ki, bəli, biz hamımız Nehrəmliləri. Niyə bu Nehrəmlilər Gömrük Komitəsinin Nehrəm bir üsuluna çevrilməlidirlər? Və bir çox belə təəccüblü, çox belə qarma-qarışıq haldır. Deməli, burada bu tayfa bazlıq deyək, kütlə bazlıq, məhəllə bazlıq, küçə bazlıq bir düşüncəsi həyata keçirilibdir ki, həmin o məhəllə deyək, kənd deyək, bunlar birbaşa Azərbaycan dövlətçiliyinə və Azərbaycan dövlətinin qanunvericiliyinə zidd addım atmaqla, bütövlükdə ölkəni uçuruma salmaqla bərabər dövlət qanunvericiliklərini heçə sayırlar. Bu isə heç də yəni imkan veriləsi bir hal deyil ki, bu məsələ bu səviyyədə bu cür davam etsin. Çox təəssüflər olsun ki, hələ də davam etməkdədir. Orada heç bir qayda qanun yoxdur. Qayda qanun şəxsi maraq çərçivəsində qurulur. Gömrük Komitəsi demək olar ki, Gömrük Komitəliyindən çıxıb şəxsi bir komitəyə çevrilibdir. Və o vaxtı da, yəni, Tahir Əliyev də o verginin rüsumun nə olub, hara gəldiyi haqqında dəqiq məlumat vermədiyi kimi, bu gün də həmin Gömrük Komitəsində baş verən hadisələr haqqında heç bir dövlət orqanı və dövlət məmuru konkret bir məlumat vermir. İndi keçirəm Sosial Müdafiə Nazirliyinə. Sosial Müdafiə Nazirliyinin adından bəllidir ki, sosial müdafiə xalqın sosial təminatının İstiqamətində xalqın sosial müdafiəsini həyata keçirən bir orqandır. Çox təəssüflər olsun ki, göz açıb, yəni bu idarə haqqında tanış olduğum andan 28 il deyək ki, müstəqil qazandan sonra bu nazirlik sırf sadəcə rüşvət korrupsiya ilə məşğul olubdur. Və o nazirliyin başına otuzdurulan bütün nazirlər xəyanətkar, cinayətkar, türmədə yatıb çıxmış insanlar deyək, bunlar üçün nə dövlət, nə sosial müdafiə, bunların ən böyük sosial müdafiəsi şəxsi öz sosial müdafiəsidir və dövləti bunlar müdafiə edir. Amma xalqı bunlar ümumiyyətlə təziqlə, təqiblə qorxudurlar və xalqa qarşı müəyyən tədbirlər həyata keçirirlər. Misal üçün, Sosial Müdafiə Nazirliyi Səlim Müslümovun dövründə demək olar ki, bu günləri Sahil Babayevin, yəni bugünkü Sosial Müdafiə Nazirliyi tərəfindən 150 min insanın sosial təqaüdü, yəni əsasən əlillik sosial təqaüdünün saxta olduğu aşkarlanaraq kəsilibdir. Belə çıxır ki, həmin Sosial Müdafiə Nazirliyi Səlim Müslümovun dövründə həmin o sosial müdafiəsinin təminatı üçün, əlillik üçün açılan pensiyaların hamısı saxta olubdur və bu beləliklə biz bunu bir hesablayıb baxırıb görürük ki, təxminən 2013-cü ildə şəxsən mən Sumqayıt şəhərində o Sosial Müdafiə Nazirliyinin sosial təminatı, yəni deyək ki, 50 haqqında təqaüdün verilməsi idarəsində oldum. Sözünüz, mən də açmaq istəyirdim, mənim barmaqlarımın ikisi təxminən 28 ildir
əlimdə işləmir. Bunlar gördü, daha problem yoxdur, sənə sosial pensiya düşür, var, imkan var. Amma sən 2500 manat minimum pul verməlisən ki, sənə əlillik təqaüdü açaq. Və təsəvvür etsin ki, mən indi bu haqda 150 min insanı 250 manatdan buranda təsəvvür edin ki, bu 375 milyon bir aylıq pul eləyir. Dövlət büdcəsindən silinən pul eləyir. Bax, hörmətli izləyicilər, təxminən bu hesabı götürün ki, həmin dövrdə 375 milyonun, bir 75 milyonu təsəvvür edin ki, bunu aşağı pillərdə, o Sosial Müdafiə Nazirinin orqanlarında bu 75 milyonu yesinlər, rəhbərləri, müəyyən işçilər, o xidmət edən işçilər, 300 milyonu o insan sırf sadəcə o saxta 50 təqaüdündən pul mənimsəyibdir. Belə götürək ki, ondan sonra 150 min insana orta hesabla ayda 230 manat təqaüd kəsilibdir. Bunu da hesablayanda təxminən 34 milyon 500 min manat hər ay dövlət büdcəsindən pul ayrılırdı. Bunu da vuranda 12 aya təxminən 414 milyon manat dövlət büdcəsindən illik həmin saxta təqaüdçilərə pul ayrılırdı və bu minvalla dövlətin büdcəsi talan edilib, tarımar edilirdi. Və paralel indiyə kimi son illərdir təxminən 2 milyarddan biraz artıq sosial yardım haqqında pul ayrılır. Çox güman ki, bax görsün, sakitdir bu hakimiyyət, istər Sosial Müdafiə Nazirli olsun, istər dövlət strukturu olsun, o sosial yardımın, mən də onu maraqlanmışam, 99-100% kimlər alırsa, əksəriyyət insanlar o pulun 50%-ni ya ilk öncədən ödəyirlər həmin orqana, Sosial Müdafiə Nazirliyinin idarəsinə ki, o sosial təqaüdü ala bilsinlər. Və yaxud nağdı pul ödəyə bilmədiyi halda tanışın vasitəsilə o çek demək olar ki, o kart, həmin kart, açılan kart bir müddət qalır həmin Sosial Müdafiə Nazirliyinin o idarəsinin işçinin əlində, ta ki, onun o geri ödəcək pulun tam məbləği çıxandan sonra onun kartını verirlər ki, vətəndaş o puldan istifadə etsin. Belə çıxır ki, birbaşa bu işin arxasında hakimiyyətlə və hakimiyyətdə oturan nazirlər, məmurlar arasında bu proqram birbaşa bilərəkdən həyata keçirilir. Sosial Müdafiə Nazirliyinin bu cür halları təsəvvür edin ki, insanlar arasında 150 min insanın narazı salınması, artıq bu o deməkdir ki, o 150 min insan bugünkü hakimiyyətə, bugünkü rejimə, yap sisteminə demək olar ki, tam formada inanmır və narazıdır. Bunu qoyaq bir kənara, mən keçirəm artıq Sosial Müdafiə Ekologiya Nazirliyinə. O nazirlikdə özüm çalışmışam 2003-cü ildən 2005-ci ilə kimi. Ekologiya Nazirliyini demək olar ki, bütövlükdə saxta sənəd, saxta akt, saxta protokol üzərində hesabatlar gedir. O nazirlikdə yeganə təşkilat, yəni departament var, o da hidrometeorologiya departamentidir ki, o da hava məlumatlarını paylaşır. Çünki onların o saxta hava məlumatını verməyə elə bir şərait imkan yoxdur ki, onlar da hava məlumatlarını saxta versinlər. Çünki bizim dörd tərəfimizdən demək olar ki, dövlətlər öz məlumatlarını düzgün doğru verildiyi halda bizim o idarə heç cür saxta hava proqnozu verə bilməz. Verdiyi halda həmin ətraf dövlət tərəfindən birbaşa təsirə məruz qala bilər. Amma qaldı ki, bütün Ekologiya Nazirliyinin, bütün nazirlikləri, mən Ekologiya Nazirliyinin Milli Monitoring Departamentində çalışmışam. O vaxtı mən çalışdığım dövrdə həmin departamentinin rəhbəri Lahudi müəllim idi. Lahudi müəllim hətta mərhum Heydər Əliyevə qohumluğu çatırdı. Amma çox təəssüflər olsun ki, o vaxt Ekologiya Naziri Hüseynqulu Bağırov idi. Hüseynqulu Bağırov şəxsən Lahudi müəllimə imkan vermirdi və onu hər vədlə çalışırdı oradan kənarlaşdırsın. Və təziklər edirdi, rəhmətə, o yazıq sonradan rəhmətə getdi, hətta
Ona bir mavin də gətirib qoymuşdur cənub zonasından. İsmi ismini unutmuşam. Yadıma düşəndə adını çəkərəm. Hörmətli izləyicilər, o dövrdə də həmin Ekologiya Nazirinin Milli Monitoring, Ekologiya Nazirinin bütün sahələrində aparılan bütün işlər şişirdilmiş saxta hesabatlar əsasında verilirdi. Şəxsən mən işlədiyim dövrdə 5-6 il müddətində bir dəfə ezamiyyətə getməmişəm. Getməməyimin əsas səbəbi, çünki orada saxtakarlıq baş verirdi, saxta aktlar, hesabatlar həyata keçirilirdi. Hüseyin Qulu, yox, təəssüf edirəm bunu, yenə də yadıma sala bilmədim rəhbərin, Milli Monitoring Departamentin rəhbərinin adını və təsvir edin ki, həmin, bax, o dövrdə bütün saxta aktlar vasitəsilə dövlət orqanları və dövlət birbaşa aldanırdı. Sumqayı şəhərinə, bax, mən bir hesabatı aparacağım, Sumqayı şəhərində ildə bir kərə kimya zavodları ərazisindən torpaq nümunələri götürülüb laboratoriyada yoxlanılırdı və son nəticədə o torpaqda demək olar ki, qarışmış kimyəvi maddələrin faiz dərəcələrinin saxtalaşdıraraq yüksək göstərilməsi ilə sonda şəxsi özlərin marağına uyğun bir akt tərtib edilirdi və o akt nəticəsində gəlib Sumqayı şəhər kimya zavodlarının böyük cərmələrlə cərməliyirdilər. O vaxtı Sumqayı şəhər kimya zavodlarının rəhbəri Muxtar Babayevdir, indi hazırda Ekologiya Naziridir və həmin o dövrdə o zavodlarda yəni o atılmış, ekologiyaya vurulmuş çirkabın müqabilində təsəvvür edin ki, o aktla o zavodlar minimum 300, 400, 500 min manat dəyərində cərimə edilməli idi. Bu da təsəvvür edin ki, 7-8 zavodun 300-400 min, bu 2 milyondan artıq pul vəsait edirdi və hər zavoda 300-400 min, 500 min dəyərində cərimə aktı ilə gələn ekologiya işçisi avtomatik zavod rəhbəri tərəfindən qəbul edilirdi və akt ləğv edilirdi və o nəyin müqabilində ləğv edilirdi? Ona təklif edilən 50 min, 60 min, 100 min dəyərində rüşvət müqabilində həmin akt ləğv verilirdi və bu böyük birdən-birə 700 min, 600 min həmin idarənin o rəhbərləri aparıb o pulu gizli formada giyirdilər, mənimsiyirdilər və o müqabildə mən ona etiraz etdiyim üçün rəhbərim Zəki Həsənovla münasibətim Ayaz rəhbər idi Milli Monitoringin şöbəsinin rəhbəri idi. Zəki Həsənzadə də Ayaz Əliyev rəis idi, Zəki Həsənzadə isə Mavin idi və ikisi bir həftə təxminən mənimlə mübahisə etdilər. Hətta məzuniyyətə ərzə yazdım getməyə, ona da qoymadılar və son nəticədə aramızda düşən münaqişə sayəsində mən Ayaz Qastı Zəki Həsənzadəni vurdum. Təsəvvür edin ki, mən o nazirliyə düzələndə də 1500 dollar pul almışdılar məndən. Çıxanda da onu Zəkini vurduğuma görə də təxminən 1200 manat da pul verdim eyni ilə 1500 də verib o nazirlikdən canımı götürüb qaçdım. Və təsəvvür edin ki, o nazirlikdən mən nələrə, bu günlər Azərbaycan dövlətinin ali təhsilini qutarmış, qırmızı diplomla, yüksək savada malik, ekologiya sahəsini qutarmış mütəxəssislər, tələbələr, gənclər var ki, o nazirliyə rüşvət verib girə bilmədiyi halda gedib başqa yerlərdə, bazarda alverlə məşğul olur. Amma o nazirliyin özündə, nə bilim, ədəbiyyatçılar, jurnalistlər, tarixçilər, nə bilim, müxtəlif sahələrin təhsilini, diplomunu əlində etmiş insanlar rüşvət vasitəsilə oraya gəlib, pərvazlanıb, oradan uçub dövlətin müəyyən orqanlarında özlərinə yüksək postlar tuturlar. Və bu Ekologiya Nazirliyi də tamamilə yararsız bir nazirlikdir, bunun ehtiyac yoxdur bu Ekologiya Nazirliyinin yaranmasına. Və bu ilə bağlı, Ekologiya Nazirliyi ilə bağlı Fövqəladə Hallar Nazirliyi də və demək olar ki, sonradan Fövqəladə Hallar Nazirliyinə gömrükdən Kamaləddin Heydarov təyin edildi və o da olmayan bir nazirliyi əlində böyük imkanı sərvəti ilə o nazirliyi sıfırdan qurdu və böyük bir
nazirliyə səviyyəsinə qaldırdır. Hörmətli izləyicilər, bir şey də deyirəm ki, Kamaləddin Heydərov ümumiyyətlə ölkə nazirləri içində ən bacarıqlı nazirdir. O, öz xidməti sahəsində öz xidmətçilərinə də hörmət edir. Onların da istənilən maaşları, məvacibləri yüksəkdir. Ekologiya nazirliyində işləyənlərin böyük əksəriyyəti nazirlər dilənçi gününə salıblar. Valla dilənçi də ona ekologiya nazirlərinin işçilərinin yaxşı durumda, yaxşı gündədirlər. Və bu Fövqəladə Hallar Nazirliyi də uzun müddətdir ki, Azərbaycanda demək olar ki, öz sahəsi ilə bağlı iş görür. Hətta orada da bəzi məlumatlar var ki, özü vurur, yandırır, özü də gedir, söndürür və sonra dövlət büdcəsinə istənilən miqdarda pullar silirlər. Və təsəvvür edin ki, bax, Ekologiya Nazirliyidir, Fövqəladə Hallar Nazirliyidir, bir də Kənd Təsərrüfat Nazirliyidir. Son dövrlər isə, hörmətli izləyicilər, bizim Kənd Təsərrüfat Nazirliyi yoxa çıxıbdır, gizlənibdir. Sanki fikirləşir ki, susmaq qızıldır, gizlənmək brilliantdır deyənə, nə həm susub, həm də gizlənib, sanki ölkədə bu nazirlik yoxdur. Və bunu mən nə üçün bu üç nazirliyin adını çəkirəm? Təsəvvür edin ki, o üç nazirlik demək olar ki, eyni işi görürlər. Ekologiya Nazirliyi, Fövqəladə Hallar Nazirliyi, Kənd Təsərrüfat Nazirliyi, hətta bəzi hallarda bir-birlərinə qarşı demək ki, iddialar da sürürlər, Kənd Təsərrüfat Nazirliyi, ekologiya, təbii sərvətlər, meşə zolağına istifadə edir və yaxud Kənd Təsərrüfat Nazirliyi iddia sürür ki, torpaqların bir hissəsi Kənd Təsərrüfat Nazirliyinə aiddir və eləliklə təsəvvür edin ki, bir ezamiyyət ediləndə hər üç nazirliyin ayrı-ayrı mütəxəssisi eyni bir iş üçün gedirlər və hər bir ayrı-ayrı fərqli bir baxış formasında o işlə bağlı bir yekun nəticəyə gəlirlər. Amma ehtiyac yoxdur. Mən təklif edərdim ki, o üç nazirliyi ki, Ekologiya Nazirliyi, Kənd Təsərrüfat Nazirliyi, Fövqəladə Hallar Nazirliyi birləşərək bir nazirlik formasına keçsin. Bu elə bütövlükdə Ekologiya Nazirliyi olsun. Baxın, təsəvvür edin ki, bu Ekologiya Nazirliyinin özünün də yoxlanılması üçün ölkədə ekoloji polis bir sistemi yaradılsın və bu ekoloji polis sistemi Ekologiya Nazirliyinin tabeliyində olmasın. Bunlar birbaşa Azərbaycanda ekologiyanın şəhər və rayonlarda pozulması ilə bağlı ciddi tədbirlər həyata keçirə bilsinlər və Ekologiya Nazirliyinin tərkibindən təbii sərvətlər deyilən bir ad var. O da çıxarılsın və ölkədə Təbii Sərvətlər Nazirliyi yaradılsın və Təbii Sərvətlər Nazirliyinə birbaşa ölkənin yeraltı yerüstü sərvətləri tabi olsun. Bu neftdən tutmuş, qızıldan tutmuş və başqa kimyəvi maddələrin çıxışı birbaşa həmin təbii sərvətlərdə cəmləşsin. Və oradan Ekologiya Nazirliyindən balıqçılıq sahəsi tamamilə kənarlaşdım. Bu haqda mən uzun müddətdir çalışıram, hətta təklif də yazmışdım dövlətə bir neçə il öncə ki, bu haqda düzdür, bu hətta Nazirlər Kabinetinə kimi geri çıxmışdı ki, balıqçılıq, baxın, təbii sərvət neft deyəndə neftdir, qazdır, tükənən sərvətdir, amma balıq su tükənməz sərvətdir, balıq su tükənməz olduğu qədər də bu balıqçılıq sahəsi elə bir sərvətdir ki, bu tükənmir, bunun sonu yoxdur. Bunu hətta inkişaf etdirmək, elə bir səviyyə gətirmək olar ki, balıq məhsulları Azərbaycanda çox bir ucuz vəziyyətə çevrilsin və dünyanın bütün dövlətlərinə ixrac edilmə səviyyəsinə qaldırmaq, qısa müddət ərzində qaldırmaq mümkündür. Hətta o sayə az miqdarda büdcədən sərmayə ayırmaqla, orada böyük nailiyyətlər əldə etmək olar balıqçılığla bağlı. Mən dövlətə təklifimdə bunu göstərmişdim və bu haqda mənim şəxs proqramım da var ki, yəni necə etmək olar, hansı formada bunu həyata keçirmək mümkündür. Mən hörmətli Azərbaycan xalqı, Azərbaycan dövləti, Azərbaycan hakimiyyəti və bu cür Azərbaycan ölkəsində, bax ki, Gömrük Komitəsi də ləğv edilməlidir birbaşa, vergi sisteminə bağlamalıdır, gömrükdür, bir də demək olar ki, Sosial Müdafiə Nazirliyidir, bunlar vergi sisteminə, vergi onsuz da ölkədə bütün işləri görür. Sosial Müdafiə Nazirliyinin tərkibindən birbaşa əlilliyi ilə bağlı
O təqaüdlər sahəsi verilməlidir. Azərbaycan Respublikasının səhiyyə sahəsinə. Çünki əlilliyi ancaq səhiyyə təyin edə bilər. Sosial Müdafiə Nazirliyi o sahə ilə heç bir aidiyyatı olmayan bir şeydir. Öz aralarında da onlar tibbi mərkəz yaradıblar. Fəaliyyətsiz bir mərkəzdə uğur quldurları yığıblar. Ora öz düşüncələri ilə idarə edirlər. Öz istədiyi maraqla orada həyata keçirilir. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi var. Təsir olsun ki, Səhiyyə Nazirliyimiz də bərbat gündədir. Dövlət səhiyyə, tip səhiyyə ocaqları bərbat gündədir. Heç bir müasir texnologiya yoxdur. Ağır xəstələr demək ki, olar ki, özəl klinikalara, özəl klinikalarda yenə həmin o burjuaziya sinifinin dövlət büdcəsini talan eləyən məmurların əlində mənimsənilibdir. Sanki dövlət tip müəssisələrində üzr istəyirəm, çox-çox üzr istəyirəm bu sözü deməyə, bəzi tip işçilərinə də aiddir. Baytar həkimidir demək olar ki, hətta bir operasiyadan elə bil ki, üzr istəyirəm, heyvan kəsib, tikib müraciə edirlər. Bunu mən şahid də olmuşam, bir neçə həkimə də birbaşa bu sözümü demişəm və incimiyibdən məndən başını salıb aşağı. Və hörmətli Azərbaycan xalqı və Azərbaycan dövləti, bugün Azərbaycan dövlətini idarə edən hakim, başda İlham Əliyev olmaq şərti ilə və bu cür Azərbaycanda islahatlar aparılmalıdır, yenidən qurma işləri aparılmalıdır. Bu kadr islahatı onu oradan götür, bura sox, bunu oradan götür, ora qoy. Nə bilim, Rus bizi, şəxsən sizi təhqir edəndə bir sarı qulaq üzr istəyirəm. Öz ətrafında vəzifə tutanların heç biri cəsarət edib cavab verə bilmədiyi halda Azərbaycanın şərəfli oğulları çıxıb sizin əvəzində, sizin ətrafınızda olanların əvəzində cavab verəndə hətta ona qarşı qeyri-etik formada mübarizələr gedir, sanki elə bizim hakimiyyətdə oturanların böyük əksəriyyətin dayısı Rusiya dövlətidir. Rusiya dövlətində cəmləşmiş bir qrup cani cinayətkar Azərbaycan dövlətinə və dövlətçiliyini təhdid edən, xalqına qarşı yaraşmayan, ağzına gələn sözləri deyən insanların sürüşüb yanında dururlar və güya bunlar ümumilikdə Rus xalqını müdafiə edirlər. Rus xalqının böyük ədiblərinin, yazıçılarının, məşhur insanların heç biri Rus mənsubiyyətinə, Rus xalqına aid deyil. Onların kökləri başqa-başqa millətlərə aiddir, dahiləri. Rusiyanın elə ən böyük qüdrətli dahiləri, bacarıqlı insanları, elə bir qrup Azərbaycanlılar deyək, görürsünüz, Rusiya dövləti Rus xalqıdır. Bilinmir, Rus xalqı kimdir, heç ümumiyyətlə bu xalqı araşdırsan tapılmayacaq Rusiya dövlətinin içində təəssüflər olsun ki. Bax, təsəvvür edin ki, bu günləri tapılmayan insanları bu gün Azərbaycan cəmiyyətində partiya sədrləri var, durub onları müdafiə eləyir. Millət vəkilləri var, durub həmin o bilinməyən Rusu, yer üzündə bəlkə də heç Rus adında bir şey yoxdur, onu müdafiə eləyir. Yəni, yırtıcı bir Jurnovskini, Salovyov kimi canini müdafiə edir, hər dəqiqəsi, hər saniyəsi bizim dövlətçiliyimizi təhdid edən bir insanları müdafiə edirlər. Mən heç kim anlamıram ki, bu günləri İlham Əliyev o kadrları Azərbaycan dövlətçiliyində təmsil olmağına nədən imkan yaradırdır? Niyə o kadrların bu günləri bizim parlamentdə, bizim siyasi aləmimizdə, bizim düşüncəmizdə, bizim mədəniyyətimizdə, bizim tarixi yaşamımızda onlar fəaliyyət göstərirlər? Qətiyyən o cür insanların dövlət quruculuğunda xidmət göstərməsinə imkan vermək lazım deyil. Hörmətli izləyicilər, hörmətli YouTube kanal izləyiciləri, Azərbaycan xalqı, baxın, bu Ekologiya Nazirliyidir, Təbii Sərvətlər Nazirliyidir, Səhiyyədir. Hətta deyə bilərəm ki, bizim güc orqanlarımızın, böyük polis sistemində ümumiyyətlə korrupsiya, rüşvət əvvələr daha çox idi. Yol polisləri, ümumiyyətlə yol polisi ləğv olmalıdır, patrol bir sistemi yaradılmalıdır Gürcistan formasında. Yəni, biz Gürcistandan nədən əskiyik, biz onlardan qat-qat istər imkanımız daxilində, istər gəlirimiz, istər mədəniyyətimiz, istər düşüncəmiz səviyyəsində onlardan üstünlük. Amma ola bilsin, bizim məmurlar üstün deyil, amma xalq olaraq biz onlardan qat-qat üstünlük.
Bunu bizim məmurlarımız da başa düşüb anlamalıdır. Ya bacarıb etməlidirlər, ya da dövlət idarəçiliyindən könüllü formada kənara çəkilməlidirlər. O sahələrdə bacarıqlı insanlar gəlib oturmalıdır. Və bundan paralel yerli icra başçılarıdır. Yerli icra başçıları şəhərlərə təyin olunduqdan sonra şəhəri birbaşa şəxsi monopoliyasına çevirir. 2003-cü ilə kimi bu cür hadisələr yox idi. Heç bir icra başçısı və yaxud məmurlar çəkinərdə sahibkarlığına məşğul olsunlar. Amma çox təəssüflər olsun ki, 2005-ci ildən sonra İlham Əliyev hakimiyyəti dövründə sanki Azərbaycan Respublikasında bütün dəllal sahibkarlar, istənilən bir məxfi yollar, hətta dövlətin bank sektorundan kredi çəkməklə millət vəkili icra başçısı vəzifəsinə gəlib və sonradan şəhəri talan etməklə insanları süründürməçiliklə, rüşvətin faiz dərəcəsini 5-10 qat qaldırmaqla bu işləri həyata keçirirlər. Bax, təsəvvür edin ki, mən Sumqayıtdan misal çəkəcəm. Vaqif Əliyevin 2000, səhv etmirəmsə, 3-cü ildə mərhum Eydər Əliyev tərəfindən hakimiyyətə təyin edildi. Mart, aprel ayları idi, yanvar, fevral ayları idi. Və 2004-2005-ci ilə kimi Vaqif Əliyev Sumqayıtda, yəni Eydər Əliyevin qoyduğu siyasi kursu siyasi dövlət idarəçini həyata keçirirdi. 2005-2006-cı ildən sonra Vaqif Əliyev də başladı. Şəhərin ki, park deyilən arasında özünə böyük bir obyektdir. Şəhərin bir neçə yerində şəxsi mülkü var. Vaqif Əliyev getdi, Eldar Əzizov gəldi və eyni ilə Eldar Əzizov da Sumqayıtda bir neçə hündür mərtəbəli, 3 mərtəbəli, 4 mərtəbəli ticarət mərkəzləri, dükan, nə bilim, böyük marketlər, belə bir şeylər astı. Və o da buranı tərk etdi, getdi. Danca Zakir Fərəcov gəldi. Bu da 5 il müddətində düzdür. O, hər iki icra başçısından daha çox Sumqayıt üçün əziyyət xidmət çəkib, yatırım qoyubdur. Şəhərin abadlaşması istiqamətində böyük danılmaz işləri olubdur. Demək olar ki, 75 il problemli Sumqayıt şəhərinin krişa deyilən bir şey var, hündür mərtəbəli binaların damlarını. Demək olar ki, bütövlükdə aldatmaqla, hər hansı bir yolla da olsa bunları bərpa elədi, qurdu. Sumqayıtın giriş hissəsini mükəmməl formada dəyişdi, görünüşünü gözəlləşdirdi. Dəniz qırağı deyilən bir məskən var idi ki, Sumqayıt şəhərinin yaranandan bugünə kimi bərbad gündə idi. Demək olar ki, zibil yığınağı idi, baxımsız bir vəziyyətdə qalmışdı plyaj. Onun 5 ilin içində orada böyük bir şəhərci dənizin görkəmini, o sahənin mükəmməl bir görkəmini formaya saldı. Amma təəssüflər olsun ki, onunla bərabər Zakirin bacarığı həddindən artıq böyükdür və o bu bacarığını istifadə eləyərək öz Sumqayıt şəhərində demək olar ki, bütün sahibkarlarının əksəriyyətini özünə 50%-a gəliri oturdurdu və hazırda onunla razı olmayan, onun marağı ilə oturub durmayan, onun düşüncəsinə yaxın olmayan insanların Sumqayıt şəhərində sahibkarlıq fəaliyyəti ilə məşğul olması müşkül məsələdir. Hətta şəxsən mənə yerim var əlimdə, yəni obyektimi Eldar Əzizov vaxtında dağılmışdı həmin parkda. 2011-ci ildə, sonra 2015-ci ildə Eldar Əzizov yenidən o sənəti mənə verdi ki, getdik və gözlədim, Eldar Zakir Fərəcov gəldi. O da 3-4 il məni yalandan aldatdı, ora bura qaçırdı, axırda əsəbləşdim. Onunla da üz-göz oldum, elə həmin yerim də qaldı. Oradan da bir 4 ton, 5 ton armaturumu uğrayıb onun Zakirin işçiləri. Bir 7000 kubikimi daşıyıblar, təxminən bir 15000-ə yaxın, manata yaxın dəyərində mənə orada ziyan vurublar. Yəni, bunun işi, bunların işi, bu məmurların işi, cinayətkar oğru məmurların işi özlərindən başqa heç kəsi maraqlandırmır. Və bu təhlükələr, bu icra sistemi də mənə gəlir ki, ölkədə yığışdırılmalıdır. Ölkə, ümumiyyətlə, bu seçki sistemi həyata keçirməlidir, düzgün, demokratik qanunlara uyğun formada həyata keçirməlidir. Azad seçki sistemi Azərbaycanda tətbiq edilməlidir ki, ən azından müstəqillik qazandığından bugünə kimi Azərbaycan Respublikasında heç vaxtı azad seçki deyilən bir anlayış olmayıbdır. Hətta özlərini bu günləri müxalifətçi adlandıranlar var ki,
partiya rəhbərləridir. Onlar Azərbaycan Respublikasının parlamentində təmsil olublar. Mən buradan açıq deyirəm ki, Azərbaycan Respublikasının parlamentində təmsil olmaq üçün o parlamentdə 5 il millət vəkili adı daşımaq üçün mütləq Yeni Azərbaycan Partiyası ilə həmin hakimiyyətlə razılaşdırılmalıdır ki, o parlamentdə gedib otura bilsinlər. Deməli, belə çıxır ki, bu günləri özlərini populist və özlərindən belə razı olan müxalifətçilərin hamısı bu hakimiyyətin çörəyini yemiş adamlardır, bu hakimiyyətlə gizli formada əlaqədə olmuş insanlardır. Amma təəssüf olsun ki, bu gündə ətrafına yüzlərlə insanları cəmləşdirərək öz arxasınca 28 ildə sürüyüb aparırlar, yalan vəd verməklə, insanları aldatmaqla məşğul olurlar. Baxın, təsəvvür edin ki, aldadılmış bir cəmiyyətdə nə demokratiya qurmaq olar, nə korrupsiyadan, korrupsiya yoluxumasından, xəstəliyindən qurtulmaq olar. Çünki o epidemik xəstə bircə formada, bircə düzgün mübarizə nəticəsində o yoluxumadan qurtulmaq olar. Amma təsirlər olsun ki, o başı bilənlər, yəni bu xalqın qarşısında gedən insanların böyük əksəriyyəti həm dövlətə, həm də Azərbaycan xalqına demək olar ki, bağışlanılmaz bir yara ləkə vururlar. Bax, bu heç cürə bağışlanılmayacaq. Vaxt gələcək, zaman gələcək, tarix gələcək ki, bu məsələ öz həllini tapacaq və bugün Azərbaycan dövlətinə və xalqına zərə, yara demək olar ki, yalan söyləməklə şəxsin maraqları naminə çalışan insanlar açıq-aşkar formada adları hallanacaq. Amma onda gec olacaq, çünki atılmış daş dəyər, torpağa dəyər. Hörmətli izləyicilər, hörmətli Azərbaycan xalqı, buradan hər kəsə səslənirəm, xahiş edirəm, bizim kanalı bəyənəsiniz. Paralel abunə olasınız bizim kanala və bunun yayılmasında iştirak edəsiniz ki, və həm də bizim partiyanın, Mehriban Azərbaycanlılar Partiyasının ətrafında sıx birləşəsiniz ki, biz bugünkü bəlamızdan qurtulmaq üçün yeganə yolumuz mehriban olmaqdır. Əgər biri-birimizə qarşı biz mehriban olmasaq, biz düşüncəmizi, düzgün düşüncəmizi və əqidəmizi tam ortaya qoyub, bir mövqe uğrunda mübarizə aparmasaq, elə yaşadığımız bugünkü yaşamı davam etdirməyə məcbur qalacaq. Qalmasaq da bunu məcbur edəcəklər. Sağ olun, minnətdaram, salamat qalın.